Yevlaxda güclü yanğın zamanı yol kənarında 100-ə yaxın ağac yanıb. Hadisə ötən gecə Mingəçevir-Bəhrəmtəpə avtomobil yolunun kənarında Tanrıqullar və Hürüşağı kəndlərinin aralığında baş verib. Güclü yanğın 1 hektara yaxın ərazini əhatə edib. Küləyin təsirindən yanğın ətrafa yayıldığından alovun qarşısını almaq çətinləşib. Əraziyə yanğın söndürmə briqadası çağırılıb. Çətinliklə də olsa yanğın söndürülüb. Hadisə zamanı ərazidə 100-ə yaxın çınar ağacı yanğından ziyan görüb. Onlardan bir neçəsi tamamilə yandığından küləyin təsirindən aşıb. Yanğından zərər görən ağaclar 8-10 il öncə yol kənarına əkilən çınarlardır. Uzun illərdir ağaclara qulluq edən Zaman Zeynalov belə halların baş verməməsi üçün yol kənarlarında kol-kös olan ərazilərdə insanlara yanğınlar törətməməyi tövsiyə edib. Baş verən hadisə ilə bağlı müvafiq qurumlar məlumatlandırılıb. Bu yanğın gecə saat 8-9 radələrində olub. 8-9 radələrində. Pajarınızdan gəlib çağırdıq gəldi. Pajarın 2 dənə pajarın gəldi. O ayda girişənmədilər, aloya görə girişənmədilər. Sağ olsun, elə bunu bir təhrik keçirdi, şeylədilər, köməkləşdi. Yəni, bu düzgün deyil. Valla, ürəyimizi yandırdı. Nə qədər ərazi yanıb, nə qədər ağaç yanıb? Burada 1 hektar 20 sot bu ərazidir. Ərazi bu. Haradasa hektara yaxın yer yanıb. Haradasa bir ləvindir, yoxsa, ya deyim belə, var, 80 dənə, 100 arası ağacımız yanıb.